Bakı sakinləri arasında ən ağır ay hansıdır sorğusunu keçirsələr, şübhəsiz ki, sentyabr ayı böyük xal fərqi ilə rəqiblərini üstələyərək birinci yerə çıxar. Çünki sentyabrda biz təkcə Formula 1-ə ev sahibliyi etməklə qalmır, həm COP29 dünya forumuna hazırlaşır, həm də ənənəvi tədris ilinə start veririk. Universitetlər, məktəblər və uşaq bağçaları sübh tezdən qapılarını tələbələrin, şagirdlərin, az yaşlı uşaqların, onların valideynlərinin və əlbəttə ki, valideynlərinin avtomobillərinin üzünə açaraq Bakımızın yol nəqliyyat sistemini iflic vəziyyətə qoyur. Nə yaxşı ki, Qarabağ Universiteti var. Xankəndi şəhərində yerləşən Qarabağ Universiteti 1200 tələbə və 150 nəfərlik pedaqoji və inzibati heyəti ilə yeni tədris ilinə artıq hazırdır. Yəni, tələbələr artıq ən yeni tariximizi həm öyrənə, həm də əyani surətdə izləyə biləcəklər. Bununla yanaşı, ötən həftə təhsil nazirimiz Emin Əmrullayev Rus bölməsində tariximizin Azərbaycan dilində tədris olunmasına etiraz edənlərə layiqli cavab verərək bizi sevindirdi. Məşhur kinomuzda deyildiyi kimi, tarix budur, student. 10 illiklər boyu ən yaralı yerimiz olan Qarabağ artıq yaralı statusunu ölkə futboluna ötürüb. Ötən həftə millimiz Slovaklara uduzdu. Baş məşqçi isə ölkəmizə gələn əksər məşqçilər kimi yenə də bizdən zaman istədi. Artıq buna alışmışıq. Hər yeni gələn xarici mütəxəssis birinci növbədə pul, sonra isə zaman istəyir. Zaman isə bildiyimiz kimi ən bahalı mərfumdur. Ən azından nə qədər zamana ehtiyac duyduğunu bilsəydik, bəlkə də bir şey fikirləşə bilərdik, amma heyif ki, bunu da heç kəs, heç məşqçinin özü də bilmir. Beləcə 10 illiklər boyu dövlətimizin pulu, azərkeşimiz isə zamanı gedir. İtirilən pulu bərpa etmək mümkün olsa da təəssüf ki, itirilən zamanı geri qaytarmaq olmur. Bunu Fransa vətəndaşı Clerc Tego Hugo artıq çox yaxşı bilir. Bakı metrosunun deposuna gizli daxil olaraq bir neçə vaqonu rəngləyən Clerc, Yeni Zelandiya vətəndaşı The Saint Quentin və Avstraliya vətəndaşı Han Polun cinayət işi üzrə məhkəmə araşdırması başa çatıb. Hökmə əsasən Clerc Tego Hugo 3 il müddətinə azadlıqdan məhrum edilib. Rəngsazlığı Bakı metrosunda öyrənmək Clerc-ə baha başa gəlib. Ölkəmizdə məhkum həyatına başlayan Fransa vətəndaşının gözündən iraq, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tədris mövsümünün başlanması ilə əlaqədar sərnişin daşınma imkanlarının yaxşılaşdırılması üçün marşrut xətlərinə daha 170 avtobus cəlb edəcək. Son zamanlar sərnişin avtobusları üçün ayrılmış hərəkət zolağının şəxsi avtomobilindən istifadə etməyən vətəndaşlar nə qədər zaman qazandırdığını artıq bilirik. Zaman isə bildiyiniz kimi çox bahalı mərfumdur. Okeanın o bir tayında ötən həftə Harris və Trump arasında baş tutan prezident seçkiləri debatı ilə yadda qaldı. Bu mərhələdə kimin daha uğurlu olub, daha inandırıcı danışdığı ilə bağlı ekspert rəyləri müxtəlif oldu. Trump özünü Donald müəllim, Harris isə Xalis Kəmali xanım kimi apardı. Kimin qalib gələcəyini isə bahalı zaman göstərəcək. Həqiqət isə görünən odur ki, bu fərqli mənşələrdən olan namizədlər eyni dildə danışsa da bir-birini başa düşməkdə xeyli çətinlik çəkir. Dil bilmək isə çox önəmlidir, amma ilk növbədə gərək öz dilini biləsən. Ötən həftənin, daha doğrusu ötən ilin tam dəqiq desək, ötən əsrin ən vacib hadisəsi isə bir neçə gün öncə Bakıda baş verdi. Türk Dövlətləri Təşkilatı tərəfindən yaradılan Türk Dünyası Ortaq Əlifba Komissiyası 34 hərfdən ibarət ortaq Türk əlifbası təklifi ilə bağlı razılığa gəldi. Əlbəttə, bu əlifba müstəqilliyi olan Türk dövlətlərinin parlamentləri və dövlət başçıları tərəfindən qəbul edilməlidir və bu kimi siyasi qərarların qəbulu müəyyən vaxt apara bilər. Məhz bu məsələdə isə zaman o qədər də önəmli deyil, önəmli olan yekun nəticədir. Emin Əfəndi, bizim media üçün.